İsveçin Hötöpürk Universitetində Xocalı soyqırımına həsr olunan tədbir keçirilib. Leksiya və diskusiya xarakterində keçirilən tədbir Azərbaycanın İsveçdəki səfirliyinin və İsveçin Gənc Azərbaycanlıları Təşkilatının dəstəyi ilə baş tutub. Leksiyanın aparıcısı Xəzər Universitetinin Siyasi Elmlər və Beynəlxalq Əlaqələr Fakültəsinin əməkdaşı Muxtar Hacızadə İsveçli tələbələr qarşısında çıxış edərək Azərbaycanın yerləşdiyi regionda baş verən siyasi və geosiyasi proseslərdən söz açıb. O Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixi və siyasi aspektləri, münaqişənin səbəbləri və Ermənistanın Azərbaycana qarşı təcavüzkar siyasəti barədə danışıb. Muxtar Hacızadə 20-ci əsrin ən dəhşətli faciələrindən biri olan Xocalı soyqırımı ilə bağlı məlumat verib. Sonda tədbir debat və sual-cavab formatında davam edib. Azərbaycan səfirliyi tərəfindən Xocalı soyqırımı ilə bağlı hazırlanmış məlumat broşurları və faciəni əks etdirən video disklər mərasim iştirakçılarına təqdim olunub. Sevda Cəfərova, Rauf Əliyev, Hümmət Məmmədov, Azərtaş, Stokholm.